Ama biz mitingi mütləq təyin edəcəyik. Bilərsiniz, bu mümkünsüzdür. Vaxtınla bağlı mən konkret vaxt deyə bilmərəm, amma hiss edirəm ki, zaman getdikcə daralır. Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqublu Kanal 13-ə canlı verdiği müsahibə zamanı tezliklə təmsil olduğu qurumun miting qərarı verəcəyi anonsunu edib. Həm ölkədəki sosial gərginliklər, digər haqsızlıqlar, öz başınalıqlar bunun daha bu qədər də davam etməməsi siqnalını verir. Əlbəttə ki, miting keçirmək heç kəsin monopoliyasında deyil. Hər bir Azərbaycan vətəndaşının Konstitusiyamızın 49-cu maddəsinə görə təklikdə və ya digərlərin birlikdə kütləvi aksiyalar təşkil edə bilər, çağırışlar edə bilər, yürüyüşlər keçirə bilər. Bu onların haqqıdır. Ama mitingleri böyle ucuzlaştırmak olmaz. Bu mitingi təyin edilen şəxslər qrupudur, təşkilatdır. Bunun məsuliyyətini dərk eləməlidir. Neyle nəticələnəcək? Bu realdır mı, alınacaq mı? İndiki dövrdə mən dəfələrlə demişəm, bəli, pandemiya doğurduğu şərait ucubatından mitingləri hələ təyin edə bilmirik. Çünki hökumətin əlində qanunu bəhanə var. Çünki əvvəllər qanunsuz olaraq bizim mitinglərə icazə verilmirdi, onu yasaqlayırdı. İndi karantin rejimi var və bu qadağa var. Hərçənd ki, dünyanın demokratik ölkələri bu qadağalara məhəl qoymur. Yəni, insanlar maskalarda çıxıb etirazlarını bildirirlər. Hətta, məsələn, bu pandemi ilə bağlı bu karantin qaydalarının aradan götürülməsi və yumuşalmasıyla bağlı da etirazlar edirlər və hökumət heç o məsələnin üstə getmir ki, siz bu dövrdə, pandemiya dövründə toplaşa bilməzsiniz. Hökumət səbrlə onlara qulaq asır, dinləyir.